Genç ve yeni yetme tekvandoçlarımız Yunanistan'da geçirilmiş kulvar arası Avrupa Çempiyonatı'nda uğurla çıkış edip yarışta iştirak etmiş tahsil komandası Gitemigyası turnirde 2 medal kazanıp ümlikte 2100 tekvandoçunun mübarizə apardığı birinciliği mükafatçıları ölkə çempiyonatının nəticələrindən asılı olmayaraq birbaşa Avrupa Çempiyonatına vəsiqəni təmin edib. Milli komanda tərkibində dünya Avropa çempionatında yalnız hər təkcə bir nəfər iştirak edir. Ancaq belə bir möhtəbə yarışda bu klublar arası Avropa çempionatında 7 tam uşaqlar öz vəsiqələrini qazanırlar. İndi bu gün bizdə 2 uşaq, 2 tələbə, 2 idmançı Respublika çempionatından qabaq bu şey vəsiqələrini qazanıblar. İnşallah qabaqda yenitmələrin Respublika çempionatı olandan sonra milli komanda tərkibində başqa bir idmançılar da düşə biləcək. Yunanistanlı qüvvəsini sınamış təmsilçilərimizdən Aydın Süleymanov ardıcıl 2 döyüşdə qələbə qazandıqdan sonra yerli idmançıya məğlub olaraq fəxri kürsünün 3-cü pilləsinə qalxıb. Qızların yarışında isə Fatimə Həsənova finala qədər keçirdiyi bütün qarşılaşmalarda qələbə qazanaraq gümüş mükafatı yiyələnib. İlk qız Yunanistanlı idi. Onunla döyüşüm yaxşı keçdi. Döyüş atmamışdım. İkinci qız Rusiyadan idi. Onu da atdım. Üçüncü qız Xorvatiyadan idi. Onu qızıl xalda atdım. Sonra isə Türk qızla düşdüm. Onu atmaq biraz çətin oldu, amma yenə də tutdum. Finalda Xorvatiya ilə qarşılaşdım. Qızın fizikisi məndən üstün olduğuna görə düşdüm. Qeyd edək ki, bundan sonra gənclər Respublika çempionatında bacarıqlar nümayiş etdirəcəklər. Ölkə daxili yarışda fərqlənəcək tekvandoçular Avropa və dünya çempionatlarında ölkəmizin idman şərəfini qoruyacaq.